Akşamınız xeyir olsun, değerli televiziya tamaşaçıları. Hoş gördük her birinizi. Bəli, yeniden sizlerle birlikteyiz. Altıda vaxtımızı sizlerle bölüşmeye gelmişik. Bəli, güzel musiqi sədaları altında, güzel alqışlarla məhz evlerinizin, ekranlarınızın qonağıyıq. Aziz tamaşaçılarımız, bəli, altıda vaxtında güzel, değerli qonaqlarımızla birlikte altıda vaxtımızı bölüşeceğiz. Arzulara toxunacağız, təbii ki onu irəliləyən dəqiqələrdə biləcəksiniz. ITV 1 kanalında verilişləri canlı olarak izləyin. Bəli, bunun için yalnız YouTube portalından abunə olmağınız kifayət edəcəkdir və təbii ki SMS-lərinizi də yazın. Çalışacağıq ki SMS-lərinizi oxuyaq. Altıda vaxtını bizlərlə bölüşən dəyərli qonaqlarımızı salamlayırıq və sizlərə təqdim etmək istəyirik. Mehman Hacıbəyli İrs Folklor Ansamblının solisti. Bəli, hoş gelmişsiniz. Təşkilatçı prodüser Əhməd Pərvizoğlu. Bəli, gənc və qalmaqallı jurnalist Əvəz Hafizli. Azərbaycanı Türkiyədə yüksək səviyyədə təmsil edən parlayan günəşim Leyla Əliyeva. Bəli, gözəl məlahətli səsi, gözəl ifası ilə sizləri salamlayacaq Aynur Gülcan. Bəli, İrs Folklor Ansamblının solisti, xanəndə, müğənni, sahib Zeynalov. Hoş gəlmisiniz hər biriniz. Bəli, artıq biz start veririk efirimizə. Gözəl qonaqlarımızla birlikdə Mehman müəllim, buyurun, tamaşaçılarımızı salamlayın və əhval ruhiyənizi öyrənmək istəyirəm. Hər vaxtınız xeyir olsun, çox dəyərli televiziya izləyiciləri. Rəşad bəy, sizi salamlayıram, çox sağ olun. Məni bu gözəl asudə vaxt verilişdə dəvət etdiyinizə görə mən birinci dəfədir bu verilişdə iştirak edirəm. Və mən Mələkə xanımı da, sizi də, Təbrizi də və burada əyləşən bütün qonaqları və bir də televiziya izləyicilərini salamlayıram. Belə gözəl istirahətlər arzulayıram sizə. Təşəkkür edirəm. Çox sağ olun bir daha. Xoş gəlmisiniz. Təbii ki, irəliləyən dəqiqələrdə soruşacağıq. Asidə vaxtınızı necə keçirirsiniz? Bəli, Əhməd Pərvizoğlu. Çox sağ ol, Rəşad. Mən də qonaqlarımızı salamlayıram, tamaşaçılarımızı salamlayıram. Çox sağ ol, dəvət elədiyinizə görə. Xoş gəlmisən bir daha. Əvəz Hafizli. Axşamınız buyur. Xeyir, əziz dostlar, dəyərli televiziya tamaşaçıları, hər birinizi salamlayıram, xoş gördük. Və Rəşad, səni də salamlayıram. İnanırsan ki, biz 2-3 veriliş öncə Əhmədlə küslüydük. İndi yan-yana oturmuşuz. Oturmuşuq, çünki aha, həm böyük davalar, dostluqlar, davalar üstündə. Aha, indi dost olmuşuz artıq. Biz dost olmuşuq. Yəni, yanaşı oturduğum fürsətdən istifadə etdim ki, bəzi göz götürməyən jurnalistlər var, baxıb sevinənlər. Onlara deyirəm ki, çox sevinməyin. Aha, belə göz qaşla da danışdın, onun adını... Yəni, Royal Muradlı. Royalı salamlayırıq, bir alqışlayaq, Royalı, bəli, salamlayırıq, o da bizim dəyərli dostlarımızdandır. Leyla, hoş gəlmişsən. Hoş bulduq. Hoş bulduq. Leyla, ifa eləyəcəksən, gözəl mahnıların olacaq mı bugündə? Bəli, hər zaman kimi, Leyla Əliyeva, çox sağ ol. Aha. Xatırladım ki, irəliyən dəqiqələrimizdə mənim işlədiyim sayt rəhbərliyi adından şəxsən Sevil xanım Məşrəf qızı Leylanın gözəl səsinə görə, özünə görə gözəl bir hədiyyəsi var, onu da təqdim edəcəyik. Mütlə. Və sevinirik ki, Leyla bizim fəxrimizdir, həqiqətən də fəxrimizdir. Bəli, əlbəttə. Bəli, Aynur, xoş gəlmişsiniz. Çox sağ olun. Televiziya tamaşaçılarını salamlayıram, gələn qonaqlarımızı salamlayıram, sizi salamlayıram, hər kəsi salamlayıram. Çox sağ olun. Xoş gəlmişsiniz siz də. Bəli, Sahim müəllim, buyurun. Mən də həmkarlarım kimi izləyicilərimizə xoş dəqiqələr arzulayıram. Çox sağ olun. Ki bizdən bir yerə şən olsun inşallah. Təşəkkür edirəm, çox sağ olun. Bəli. Təbii ki, sizlərin izninizlə, böyüklərimizin izninizlə, bax siz sənətkarsınız hər biriniz və istərdim ki, birinci kiçiyimizdən başlayaq. Leyla Əliyevanın ifası gələcək, gözəl ifası ilə məhz efirimizi başlayırıq. Leyla, buyur. Müzik
ki en mutlu kişi mutluluk verendir. Şu dünyadaki sevilen kişi sevmeyi bilendir. Şu dünyadaki en bilge kişi kendini bilendir. Şu dünyadaki en soylu kişi insafa gelendir. Bütün dünya buna inansa, bir inansa, hayat bayram olsa, insanlar el ele tutuşsa, birlik olsa, uzansa sonsuza. Bütün dünya buna inansa, bir inansa, hayat bayram olsa, insanlar el ele tutuşsa, birlik olsa, uzansa sonsuza. En olgun kişi acıya gülendir. Şu dünyadaki en zengin kişi gönül fethedendir. Şu dünyadaki en üstün kişi insanı sevendir. Şu dünyadaki en soylu kişi insafa gelendir. Bütün dünya buna inansa, bir inansa, hayat bayram olsa, insanlar el ele tutuşsa, birlik olsa, uzansa sonsuza. Bütün dünya buna inansa, bir inansa, hayat bayram olsa, insanlar el ele tutuşsa, birlik olsa, uzansa sonsuza. Olsun. Teşekkür ederim Mehman müəllim. Necə ifa idi? Ay maşallah. Maşallah. Çox gözəl ifadır. Bu yaşda belə ifa eləyənlər bu yaşda az-azdır. Mən alqışa layiq deyirəm. Bir də alqış deyək. Bəli, əlbəttə. İnşallah uğurlu olsun, gələcəyə xoşbəxt olsun və bizi nəinki Türkiyədə, bütün dünyada Azərbaycan musiqisini bax bu gözəl bala tanıtırsın inşallah. Bəli, inşallah, inşallah. Təşəkkürümü bildirirəm. Sahib müəllim, siz necə? Leylanın ifası. Leyla maşallah da göz qabağındadır. Valla adam söz deməyə ehtiyatlayır. Çox gözəl. Əsas ritim var bunda. Oynaqda hər şey var. Nə deyirsən? Bəli. İnşallah Allah qoza yaxşı olar. İnşallah. İnşallah təbii ki. Bəli. Çox işlər. Bəli. O zaman elə mikrofon da sizdədir. Buyurun. Sizdən ifa alaq.
təşəkkür edirəm. İstəyirəm qonaqlarımız heç biri əyləşməsin. Bu gün bol-bol ancaq musiqi təqdim edək qonaq tamaşaçılarımıza və növbəti ifanı istəyirəm Mehman Hacıbəylidən alaq. Sevdim seni mən ey nigarım, Rəna güzəlim sən baharım. Sevdim seni canım, lakin zülmü kârxan, Halqın qatil düşməni əsir etmişdir səni. Müşküldür ayrı düşmək, lakin çətindir bu görüşmək. Oldum bu yolda mən, öz özümə düşmən. Ayrı düşdüm ondan mən, ayrı düşdüm ondan mən, hey, ondan mən, hey, ondan mən, hey. Damaya IPv1, ikinci damaya isə qeyd olunan kodu yazaraq bizimlə görüntülü bağlantı yaradır. Hatırladım ki, bağlantı üçün kod veriliş zamanı monitorlarımızın aşağısında qeyd olunacaq. If you fall to your knees, look up to the sky. Eşq olsun, doğrudan möhtəşəm bir ifa idi, möhtəşəm bir əsərə toxunmuşsunuz. Təşəkkür edirəm. Mehman operasından kör olunlar yəsin, Üzeyr Hacıbəyov. Bəli, bəli. Və yenidən musiqiyə keçid alağın. Alqışlarla amma. Aynur Gülcanın ifası gəlir. Buyurun.
düşmene nazına dözerem gitme. Derdinden sehraları gezerem gitme. Her işmene nazına dözerem gitme. Aziz izleyicilerimiz, ITV 1 kanalında yayımlanan verilişleri canlı olarak izlemek istiyorsanız da YouTube kanalımıza abone olun. Ad günlerde, bayramlarda, xüsusi günlerde tebrikleri bizim vasitemizle birbaşa doğmalarınıza çatdırın. Azerbaycan'ın yeni televiziyası sizin ailenizin kanalı olarak sizleri düşünür. Təşəkkürünüzü bildiririk. Çox sağ olun. Minnətdarıq sizə. Və istərdim ki, bizim burada əvəz. Sizin nəsə hədiyəniz var? Bəli. Efirimiz sizə bağlantıdır. Aha. Zəhmət olmasa buyurun. Alo, bəli, kimdir? Salam, Rəşad. Salam, Mələkim. Axşamınız xeyir olsun, İlahə xanım. Təşkilatçı jurnalist xanım İlahə Həsənova. Necəsiz? Sizi görəndə biz daha da yaxşı olduq. Bəli, bəli. İlahə xanım, yanınızdakılar kimdir? Bir onlara baxaq, görək kimdir onlar. Bax, yanında gözəl Pərvanə xanım, bacım. Aha. Pərvanə xanım, alqışlayırıq sizi də. Bəli. Asidə vaxtımızı bölüşürük. Xoşunuza gəldi mi musiqilər, ifalar, efirimiz? Çoxlu sizə bol bol qurra. Çox sağ olun, təşəkkür edirəm. İnşallah sizi də yaxınlarda efirimizdə yenidən görmək istəyirik, İlahə xanım. İnşallah. İnşallah. Çox sağ olun, təşəkkür edirəm. O dəyərli vaxtınızı ayırıb bizə baxırsınız, hər bir tamaşaçımıza. Bəli, çox sağ olun ki, məhz biz sizlər üçün varıq, hər zaman söyləyirəm. Nə xoşalımıza ki, bizləri də bəyənirsiniz. Və Əvəz Hafizli, buyur. Bəli, Rəşad bəy, biz bilirsiniz ki, bu günləri Mozolan info saytı olaraq başda da bizim rəhbərimiz az öncə Sevil xanım Əşrəf qızı da buradaydı. Buradan Sevil xanım Əşrəf qızı da salamlayırıq efir vasitəsilə. Və mən istərdim onu ayaq üstə təqdim edəm, əgər izin verirsiniz. Böyük məmnuniyyətlə görək nə təqdim edəcəksən? Bəli. Aha. Hörmətli tamaşaçılar, əziz qonaqlar və dəyərli insanlar, biz də balaca Leylamıza, Əliyeva Leyla Elnur qızına ilk dəfə Mozolan info saytında Leyla bizim ilk gəncimiz, ilk diplom alan bir insandır. Bizim üçün ilk diplom alan bir dəyərlimizdir. Həqiqətən də Mozolan ailəsindən fəxr edirik ki, biz gənclərə dayaq, bilirsiniz ki, hər zaman dayaq durmuşam bizim rəhbərlikdə. Mozolan info saytı olaraq istedadlı və öz ifaları ilə tamaşaçı alqışları qazanan səhnəmizin ən kiçik yaşlı sənətçisi Əliyeva Leyla Elnur qızı fəaliyyətindəki uğurlarına görə fəxri diplomla tərtif olunur. Çox haşirəyim, bir cürüq Leyla, buyur, xeyirli uğurlu olsun, diplomumuz düşərli olsun. Nə demək istərdin Mozolan haqqında? Mozolan haqqında bu nə bilsin? Yaxşı, diplom haqqında aslında bizim bir rəhbərliyimizə təşəkkür. Bəli. Təhsil. Çox təşəkkür edirəm. Bəli. Çox sağ ol, Leyla. İnşallah sənin də simanda bir çox istedadlı sənətçilərimizə, sənətkarlarımıza sözün əsl mənasında, sözün həqiqi mənasında sənətin sevən sənətkarlara belə fəxri diplomlar veriləcək. Bir diplomumuz da əməkdar jurnalistimiz Rəşad Tərlanoğlu üçün hazırlanır. Təşəkkür edirəm. Yaxın konsertdə inşallah təqdim edəcək. İnşallah. Çox sağ olun, Mozolan adından təşəkkür edirik. Çox sağ olun, bir daha alqışlayırıq. Mozolan info saytının rəhbəri Sevil Əşrəf qızını salamlayırıq. Və təbii ki, Leyla, gedmə, sənin bir dənə də hədiyən var. ITV 1 kanalının təsisçisi, baş direktoru Mələkə Göyçəlini bir alqışlayaq. Çox sağ olun. Asidə vaxtınızı gözəl keçirdiniz, Rəşad. Baxırdım bayaqdan, kənardan izləyirdim. Qonaqları da salamlayıram, bütün izləyicilərimizi də salamlayıram. Əvvəz də deməsin ki, mən bir diplom verdim Leyla balamıza. Mələkə xanım o saat getdi, birini gətirdi. Bizim diplomumuz çoxdanın hazırdır. Sadəcə biz Leyla xanımı bura dəvət edib bu diplomu ona verməliyik. Aha, qalma-qal olmalıdır da, xeyri yoxdur. Niyə, niyə? Çünki Leyla çox az yaşlı olduğuna baxmayaraq, bizim Azərbaycanımızın bayrağını Türkiyədə yüksəklərə qaldırır. Bəli.
Bax, bu alqışların layiqdir. Və eləcə də bizim deməli Əsrin Ziyalıları cəmiyyətində, redaksiyamızda, eləcə də ITV kanalımızda, əsas məsələ ITV kanalımızda keçirilən tədbirlərdə, verilişlərdə mütəmadi olaraq öz şux ifaları ilə bütün izləyicilərimizi, tamaşaçılarımızı sevindirir və böyük alqışlar qazanır, əlbəttə. Uşaq da olsa. Ölkəmizin, Azərbaycanımızın hər yerində tədbirlər edirik, konsertlər edirik. Leyla daim oralarda iştirak edir. Bəli. Və gözəl, böyük alqışlar qazanır. Biz də söz vermişdik ki, Leyla xanımı biz bugün, yəni... Fəxri diplomla təltif edəcəksiniz. Fəxri diplomla təltif edirik. Baxmayaraq, az yaşlıdır, amma aha. Leyla xanımın öz əməyinə verilir dəyər. Bəli. Bəli, bunu da oxuyaq. Xeyriyyə Əsrin Ziyalıları Xeyriyyə İctimai Birliyi. Türkiyədə, eləcə də Azərbaycanda müxtəlif tədbirlərdə çıxışlar edib, ifaları ilə böyük alqışlar qazanan canımız, ürəyimiz, az yaşlı Əliyeva Leyla Elnur qızı fəaliyyətindəki uğurlarına görə fəxri diplomla təltif olunur. Bəli. Bəli ki, ona təşəkkür edirəm. Çox sağ ol. Onu da qeyd edim ki, Leyla Əliyeva mənim konsertlərimin, necə deyərdim, parlayan günəşidir. Bu Leyla hansı kanalda işləyir, çalışır? Özündən soruşaq, harada işləyirsən? Hansı kanalda işləyirsən? ITV kanalı. Bəli, ITV bir kanalının aparıcı müğənnisi Leyla Əliyeva. Bəli, bəli. Bəli, təşəkkür edirəm. Elə Mələkə xanım, siz də gedmirsiniz. Elə sonluğa gəldi. Hər birinizə, Sahim müəllim, təşəkkür edirəm. Sənətkarlar burada əyləşib. Mehman müəllim, təşəkkürümü bildirirəm. Aynur xanım, çox sağ olun. Əhməd, Əvəz, Mələkə xanım, sizə dərin təşəkkürümü bildirirəm. Çünki Mələkə xanım doğrudan bizlər üçün mümbit şərait yaradı. Məhz bu ITV1 kanalında biz bugün burada varıqsa, bu ən böyük alqış elə Mələkə xanıma düşür. Təşəkkürümü bildirirəm. Həm də mən sizdən çox razıyam. Mən bütün işçilərimdən çox razıyam. Rəşad, sən başda olmaqla, Təbriz başda olmaqla, Əhməd başda olmaqla. Və bizim gözəl müğənnilərimiz, eləcə də əvvəl sən, Qəmrə xanım, sahib məlimsiz, Aynur xanım, Libalaca Leyla, hamımız nə gözəlsiniz, nə gözəl işlər görürsünüz. Mən tez-tez kövrəlirəm, qürur duyuram sizlərlə. Çox sağ olun, nə yaxşı ki sizlər varsınız. Aha. Üzr istəyirəm, çox üzr istəyirəm, bir tamaşaçımız gözləməyək. Bəli, kimlə danışırıq? Allah ərvaxtınız xeyr olsun. Axşamınız xeyr olsun, bəli. Salam eləyəkim. Necəsiniz, Əsəd bəy? Real Muradlı. Alqışlayır, Real Muradlı. Bizim təşkilatçımız, jurnalist Real Muradlı. Real bəy, necədir? Əhval rühəniz necədir? Çox sağ olun, təşəkkürümü bildirirəm. Mən hər kəs salamlayıram, xüsusən də bizim orada Şəfanın səs yarıcarı olan, bax, xanımı salamlayıram, xanımı salamlayıram. Havada keçdə, qalın kralı. Təşəkkürümü salamlayıram, sizləri salamlayıram. Çox sağ ol, Royal. Efirimiz necədir? Baxırsınız bizə, necədir? Ürəyiniz necədir mi? Super, super. Hal-hazırda, baxın, hamımız baxırıq, siz tamaşa edirik, baxın. Bəli, bəli. Çox sağ olun, çox sağ olun. Təşəkkür edirik, Royal bəy. Nə xoş halımıza ki, izləyirsiniz, baxırsınız, bəyənirsiniz. Bəli, Əhvəzin sözü vardı. Sonluqda onlara onu demək istəyirəm ki, öncə təşəkkür edirəm bizi verilişə dəvət etdiyiniz üçün və bir dənə də sizə çatdırmaq istəyirəm ki, Mələkə xan, biz ITV kanalı və Mozolan info saytı olaraq hər zaman bir-birimizə əməkdaşlıq edirik. Bilirsiniz ki, siz konsertlər verəndə, informasiya dəstəyi olaraq. İnformasiya dəstəyiniz və Rəşad, onu da xatırladım ki, tamaşaçılarımızın da nəzərinə. Leylam, balaca Leylamız və İlxan Qaraxan oğlu bütün tədbirlərdən qalmırlar. Bunu öncəli ilə bildirmək istəyirəm ki, bu insanların nə qədər vacib işi olsa da, inanın səmimiyyətmə, heç bir tədbirlərdən qalmıyırlar. Və ən gözəl bunları, ən böyük xoşbəxtçilik odur ki, heç bir müğənni bu qədər jurnalistlərin dostu olub, bu qədər sevilmir. Həqiqətən də bu günləri media arasında, mətbuat arasında gözəl müğənnimiz İlxan Qaraxanoğlu və gənc müğənnimiz Leyla Əliyevada bu qədər sevilir. Həqiqətən də bunun özü ən böyük uğurdur bunlar üçün. Həmkarlar tərəfindən sevilir və mən də yenə də deyirəm, böyüklərin yanında danışmaq mənə sözdür olmaz. Ən azından sən varsan, mən ustadına, narkən baxanlardan deyiləm və mənim özəl təşkim var. Düzdə neçə vaxtı deyir, hələ dəvət etməyib qızıl səslər verilişinə. Qənrə xanım Şəmməd qızı da salamlayıram. Qənrə xanım da salamlayıram etir vasitəsilə. Onun da ki,
Çox sağ olsun, çox var olsun verilişinə dəvət etmədiyi üçün. Amma elə edəcək. Var, yəqin ki, eşidib edəcək. İnşallah bu gözəl səsdən olun üçün, gözəl səsinə görə bir diplom da Gənrə xanıma verərik. İnşallah. İnşallah gələcək zamanda. Sağ olun, var olun, təşəkkür edirəm Mələkə xanım. Bu qədər. Çox sağ olun, minnətdaram hər birinizə ayrı-ayrılıqda. Təşəkkürümü bildirirəm və bir nüansı qeyd etmək istəyirəm ki, əziz tamaşaçılarımız, bax hal-hazırda canlı efirdə məhz sizlərlə görüşürük. Bunun yalnız bir səbəbkarı var. Bütün bu işləri, məsələn, televiziyalarda görmüşük, 3-4 operator, səs rejissoru, hər biri ayrı-ayrı olur. Məhz bunların hər birini bizdə, ITV1 kanalında bir nəfər icra edir. Təbii ki, bizim dəyərlimiz Təbriz Mahmudov. Alqışlayırıq. Doğrudan da böyük bir xaliqələr yaradır Təbriz. Təşəkkürümüzü bildiririk Təbriz sənə və sağollaşırıq. Əziz tamaşaçılarımız, sağ olun, sağlıqla qalın deyirik və sonda Leyla Əliyevanın ifası ilə sizlərlə hələlik deyirik.
Chrome-dan Wemex Call sözünü yazaraq səhifəyə daxil olursunuz. Birinci damaya ITV 1, ikinci damaya isə qeyd olunan kodu yazaraq bizimlə görüntülü bağlantı yaradır. Xatırladım ki, bağlantı üçün kod veriliş zamanı monitorlarımızın aşağısında qeyd olunacaq. If you fall to your knees, look up to the sky, you'll see it.